Bərdədə güclü yanğın başlayıb. Reportun Qarabağ bürosu xəbər verir ki, hadisə Güloğullar kəndində Təzə Bazar ərazisində qeydə alınıb. Belə ki, bazarın paltar satışı hissəsində alovlanma baş verib. Yanğın güclü olduğundan alov ona yaxın mağazanı bürüyüb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Bərdə rayon dövlət yanğından mühafizə hissəsinin texnikaları və canlı qüvvəsi cəlb edilib. Bununla yanaşı Fövqəladə Hallar Nazirliyinin Yevlax rayon dövlət yanğından mühafizə hissəsinin texnikaları və canlı qüvvəsi də köməyə gəlib. Yanğının söndürülməsinə habelə Ağdam, Tərtər rayonlarından da yanğın söndürmə briqadaları cəlb edilib, hazırda yanğın söndürmə və digər təxirəsalınmaz tədbirlər həyata keçirilir.